Əslində, həqiqətən, Tural və Həy haqlıdır. Müharibədən sonra biz 5 bazı prinsiplər irəli sürmüşük. Onlar nə edilər? Gözlədilər, sonra dedilər ki, əlavə nəsə hansısa bir 6-cı prinsip ona əlavə edirik. O 6-cı prinsip nədən ibarət idi? İndənə qədər heç kəs başa düşə bilmir. Amma söhbət ondan gedir ki, orada həmin o 5 bazı prinsiplərdə burada Cənubi Qafqazda stabilliyin, təhlükəsizliyin yaranması ilə bağlı təklifləri idi. Və bu təkliflər deməli, indiyə nə qədər qüvvəsindədir? Biz bu təkliflərdən imtina etmirik. Bunlar müxtəlif oyunlara girir, aparıcı dövlətlərlə tamasda olur, Fransa ilə görünür, məsləhətləşir, digər ölkələrlə, Rusiya ilə, Moskva ilə və s. Və yenidən, indi bax, axırıncı məlumata görə, bunlar yeni hansısa bir təkliflər irəli sürüblər. İndi bunu düzdür, erməni mənbələr deməli, bəyan edib, yazıb, amma nədən ibarətdir, bu hələ heç kəs bilmir. Yox, Azərbaycan tərəfinin də bir fikir oldu bununla bağlı. Təkliflər var həqiqətən, sadəcə belə tez-tez göndərilən təkliflər oldu ki, yəni, bax, burada gəlin belə danışaq. Detallar açıqlanmır. Elədir, bax, reallıq nədir? Reallıq odur ki, müharibə qutarandan sonra, bir müddətdən sonra Paşinyan Azərbaycan ərazi bütövlüyünü tanıdı. Düzdür, bəyan etdi hətta bunu. Bir neçə ay keçəndən sonra o bəyan etdi ki, Dağlıq Qarabağ, onun ifadəsi, Azərbaycana məxsus bir ərazidir. Və yeganə bir onların göyə şərti o orada yaşayan etnik ermənilərin hüquqların qorunmasıdır. Bax, bunlar əsas, deməli, onların göyə narahatçılığı, bax, bununla bağlıdır. Göyə orada kimsə bu etnik ermənləri əzişdirmək istəyir. Azərbaycanla onlara hədə qorxu gəlməlidir və onlar blokada şəraitində yaşayır, onlara köməkli etmək lazımdır, humanitar yardım və s. Yəni, bax, bunların əsas o, deməli, indi o xarici siyasət prioritetləri Ermənistanın, xüsusilə bu Cənubi Qafqaz regionunda və Azərbaycanla bağlı, bununla bağlıdır. Və çox təəssüflər olsun ki, bir sıra xarici qüvvələr, ölkələr onları dəstəkləyir. Fransa. Fransa dəstəkləyir açıq şəkildə. İndi gizli şəkildə olsa da Moskva da buna deməli onların başlarından sığallayır və dəstəkləyir. Amma Fransa daha açıq şəkildə bunu deyir və eləyir. Hətta bura adam da göndərmək istəyir, siyasətçiləri də göndərmək istəyir. Yəni, bilirsinizsə, əgər iki qadın, biri erməni pərəst, Parisin meri Hidalgo, o birisi Strasburg şəhərində, yəni keçmiş Alman, indiki Fransız şəhəri, Strasburg, Meri, Barsegyan, ya Bagdasaryan, üzr istəyirəm, göndərilib bura, Laçın yoluna ki, bunlar humanitar yardım gətirəcəklər və onlar orada yaşayan o yazıq, dırnaq arası ermənilərə yardım etsinlər və şəxsən özləri buna rəhbərlik eləsinlər. Ona görə təbii ki, Ermənistan bunu görərək, bunu hiss edərək belə bir, deməli, onlara dəstək verməsini mən nəzərdə tuturam, başlayır müxtəlif oyunlardan çıxmağa. Təkliflər, nə bilim, 6-cı prinsip, 7-ci prinsip, etnik ermənilərin orada qorunması məsələsi və s. və s. Amma bu, biz tərəfindən, deməli, qəbul olunmaz bir məsələlərdir. Çünki biz torpaqlarımızı azad etmişik və bəyan edirik ki, orada yaşayan, Qarabağda yaşayan ermənilərin təhlükəsizliyi biz tərəfindən qorunacaq, təmin olunacaq. Yəni, bundan artıq nə lazımdır, nə istəyirlər? İstəyirlər yazılı şəkildə haradasa bu öz əksini tapsın. Biz də buna heç vaxt getməyəcəyik.